Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ASTV Xəbərdə xoş gördü əvvəlcə. Anonslara nəzər salaq. Rusiya Prezidenti Vladimir Putin martın 16-sında dövlət başçısı İlham Əliyevə zəng etdi. Ekofəallar 96 gündür ki, Azərbaycan ərazilərində qanunsuz istismarın dayandırılmasını tələb edirlər. Laçın-Xankəndi yolundan canlı bağlantımız var. Ermənistanda ictimai-siyasi vəziyyət gərgin olaraq qalır. Ölkədə generalların həbsi davam edir. Ukrayna ordusu cəbhədən son məlumatları açıqladı. Donetsk vilayətinin iki şəhərinin ateşə tutulması tələfata səbəb oldu. Fransada pensiya islahatına qarşı keçirilən etirazlarda 200-dən çox aksiya iştirakçısı saxlanıldı. Braziliyada cinayetkar dəstə üzvləri dövlət binalarını ateşə tutdu, avtobusları yandırdı. Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. Rusiya Federasiyasının prezidenti Vladimir Putin martın 16-sında Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında Rusiya, Azərbaycan və Ermənistan liderlərinin məlum üç tərəfli razılaşmaları əsasında Cənubi Qafqazda təhlükəsizliyin və sabitliyin təmin olunmasına yönəlmiş praktiki tədbirlər müzakirə edilib. Həmçinin regionda nəqliyyat, logistika və iqtisadi əlaqələrin inkişafı məsələlərinə dair fikir mübadiləsi aparılıb. Bugün Milli Məclisin plenar iclasında Nazirlər Kabinetinin 2022-ci ildə fəaliyyəti haqqında hesabatı dinlənilib. Hesabatı Başnazir Əli Əsədov təqdim edib. Başnazir işğaldan azad ərazilərdə həyata keçirilən layihələr barədə məlumat verib. Bildirib ki, Ağdam və Araz Vadisi iqtisadi zonalarında ümumilikdə 18 sənaye müəssisəsinin qeydiyyatı alınıb və bu layihələrin nəticəsi olaraq 800-dən çox yeni iş yerinin açılması planlaşdırılıb. Əli Əsədov həmçinin Laçı rayonunun Zabux və Sus kəndlərinə qayıdış barədə də danışıb. Cari ilin sonuna qədər Laçınlıların bir qrupunun yerləşdirilməsi planlaşdırılır. Zabux və Sus kəndlərində 296 ailənin məskunlaşacağı nəzərdə tutulur. Bu günlərdə Dalış kəndində ilk 20 ailənin köçürülməsi həyata keçirilir. Qarabağ və Şərqi Zəngüzur iqtisadi rayonlarının vahid enerji şəbəkəsinin qovuşulması təmin olunub. Azad olunmuş torpaqlarda 11 su elektrik stansiyası inşa edilib. Azad olunan ərazilərə aprel ayı üçün avtobus biletləri martın 24-dündən satışa çıxarılacaq. Bilet satışı Yolumuz Qarabağa portalı üzərindən onlayn qaydada həyata keçirilir. Vətəndaşlar bilet almaq üçün şəxsiyyətini təsdiq edən sənəddəki məlumatları sistemə daxil etməlidirlər. Hər bir bilet yalnız şəxsiyyət vəsiqəsi ilə eyniləşdirilən vətəndaş tərəfindən istifadə oluna bilər. Biletlərin alındıqdan sonra başqa şəxsə transfer edilməsi mümkün deyil. Qeyd edək ki, işğaldan azad olunmuş ərazilərə bugünə qədər 526 reys həyata keçirilib və 22.497 sərnişin səfər edib. Qarabağda minalarla çirklənmə iqtisadi inkişafın qarşısını alır və köçkünlərin təhlükəsiz qayıdışına mane olur. Bu fikirlər ötən gün Ağdamda mina partlaması nəticəsində iki nəfərin həlak olması ilə bağlı Amerika Birləşmiş Ştatları səfirliyinin açıqlamasında yer alıb. Münaqişə rayonunda minalar və partlamamış hərbi sursatlar dinç sakinləri öldürməyə və şikəst qoymağa davam edir deyə diplomatik nümayəndəlikdən bildirilib. Səfirlik Amerika Birləşmiş Ştatlarının humanitar mina təmizləmə işlərini dəstəklədiyini də diqqətə çatdırıb. Regionda sülhə və əməkdaşlığa kömək etmə məqsədi ilə Amerika Birləşmiş Ştatları 2021-ci ilin noyabrından münaqişə rayonlarında humanitar mina təmizləmə işlərinə 2,5 milyon dollar vəsait ayırıb. Səfirliyin açıqlamasında vurğulanıb.
Ermənistanda ictimai-siyasi vəziyyət gərgin olaraq qalır. Ölkədə generalların həbsi davam edir. Ermənistan Müdafiə Nazirliyinin 3-cü Ordu Korpusunun sabiq komandiri Qriqori Xaçaturov həbs olunub. O, korrupsiya, dövlət əmlakını mənimsəmə və nazirliyin balansında olan hərbi hissə ərazisini saxta sənədlərlə özəlləşdirməkdə təqsirkar bilinib. Generalın həbsi ilə bağlı Ermənistanın baş prokuroru vəsadət qaldırıb. Sabiq komandir parlamentdə təmsil edilən müxalifət Ermənistan blokunun rəhbəri, sabiq müdafiə naziri Seyran Ohanyanın istintaqa verdiyi ifadədən sonra saxlanılıb. Xüsusi əməliyyatçı qrupu gecə saatlarında onu İrəvandakı evindən istintaq komitəsinin təcridxanasına aparıb. Yeri gəlmişkən Xaçaturov keçən ilin fevralında Paşinyan hakimiyyətinə qarşı hazırlanan hərbi çevrilişdə ən fəallardan biri olub. Ukrayna ərazisinə raket zərbələrinin endirilməsi təhlükəsi yüksək olaraq qalır. Bu barədə silahlı qüvvələrin baş qərargahı xəbərdarlıq edib. Son sutkada Ukrayna ərazisinə 20-dən çox raket və aviasiya zərbəsi endirilib. Donetsk vilayətinin Avdiyevka şəhərinə 4 aviya zərbə endirilib. Təlafat yoxdur. Bu barədə Ukrayna prezidenti ofisinin rəhbəri Andrey Yermak məlumat verib. O, Avdiyevka uğrunda döyüşlərin davam etdiyini bildirib. Bu şəhər Ukrayna qoşunlarının Donetsk vilayətindəki forpostu hesab olunur. Ümumilikdə son sutkada Rusiya qoşunları Ukrayna ərazisinə 5 raket və 18 aviya zərbə endirib. Reaktiv yaylı atəşli sistemlərindən 70-dən çox atəş açıb. Bu barədə Ukrayna silahlı qüvvələri baş qərargahı məlumat yayıb. Qeyd olunur ki, bütün Ukrayna ərazisinə raket zərbələrinin endirilməsi təhlükəsi yüksək olaraq qalır. Sutka ərzində Rusiya hərbi hava qüvvələri Çernigov və Xarkovda 30-dan çox yaşayış məntəqəsini atəşə tutub. Baş qərargahın məlumatına görə Kupyansk və Liman istiqamətlərində Rusiya tərəfi Ukrayna qoşunlarının müdafiəsini yarmağa çalışır. Fərdə Abbasova, Mümtaz Xəlilzadə, ATV Xəbər. ATV Xəbərə baxırsınız. Türkiyədə baş vermiş güclü zəlzələrin fəsadlarının aradan qaldırılmasına dəstək məqsədi ilə Prezident İlham Əliyevin tapşırığına əsasən qardaş ölkədə olan Çevik xilasetmə qrupu vətənə qayıdır. 8 ədəd nəqliyyat vasitəsindən ibarət avtomobil karvanı bugün səhər saatlarında Kahramanmaraş şəhərindən ölkəmizə yola düşüb. Qeyd edək ki, zəlzələ baş verən ilk gündən etibarən Azərbaycandan 760 nəfərdən ibarət xilas edici və tibbi heyət Türkiyəyə göndərilib. Xilas edicilərimiz dağıntılar altından 17-si uşaq olmaqla 53 nəfər sağ, 755-i Kahramanmaraşda və 25-i Hatayda olmaqla 780 nəfərin cəsədini çıxarıb. Bugündən həc ziyarətinə getmək üçün sənəd qəbuluna başlanılıb. Qafqaz Müsəlmanları İdarəsindən verilən xəbərə görə bu ilki ziyarət azərbaycanlı zəvvarlar üçün vahid formada təşkil olunacaq və təyyarə reisləri vasitəsilə həyata keçiriləcək. Sənəd qəbulu istirahət və bayram günləri istisna olmaqla hər gün saat 10:00-dan 17:00-a kimi qəbul ediləcək. Həc ziyarəti iyunun sonu, iyulun əvvəlinə nəzərdə tutulub. Ziyarətə getmək üçün yaş məhdudiyyəti yoxdur. Şamaxıda 100 illik bahar adlı konsert proqramı keçirilib. Heydər Əliyev iliyinə həsr olunan tədbir Şamaxı rayon icra hakimiyyətinin dəstəyi ilə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin nəzdindəki Humanitar Kollecdə baş tutub. Bayram konsertində ümumilli lider Heydər Əliyevin sevərək dinlədiyi və ona həsr olunan musiqilər ifa olunub, mahnılar oxunub. Bu bölümlərin daxili və xarici siyasəti, müzik işi və abdələrin mühafizəsi, turizm bölümünün təşkilidir. Yumruq qüvvəsi, Şuşada azan səsi. Sabahdan Azərbaycanda Novruz bayramı ilə əlaqədar 9 günlük tətil başlayır. Nazirlər Kabinetinin qərarına əsasən mart ayının 20-sindən 24-ünə dək Novruz bayramıdır. 18, 19 və 25-26 mart şənbə və bazar günlərinə təsadüf etdiyi üçün Novruz bayramı ilə əlaqədar 9 gün ardıcıl qeyri-iş günləridir. Beləliklə, qeyri-iş günləri martın 18-dən 26-sına dək olacaq. Növbəti iş günü martın 27-sidir.
Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Efrimizi isə Qarajdakı Arzular sənədli filmi davam etdirəcək. Sağ olun, salamat qalın. We'll be right back.